İmam Hüseyn əleyhissalamın kervanının Məkkədən Kufəyə doğru hərəkəti. İmam Hüseyn əleyhissalam gecənin son saatında Məkkədən Kufəyə sarı yola düşdü. Muhammed İbni Hənəfiyyə bu xəbəri eşidib gəldi. O, İmam Hüseyn əleyhissalamın dəvəsinin yüyənindən yapışaraq ərz etdi. Əziz qardaşım, bəs siz mənə söz vermədiniz ki, sənin təklifin haqqında fikirləşəcəyəm? Həzrət buyurdu, bəli, söz verdim. Muhammed İbni Hənəfiyyə ərz etdi. Bəs nə üçün gedirsiniz? İmam Hüseyn əleyhissalam buyurdu, sən gedəndən sonra Allahın Rəsulunu yuxuda gördüm. O həzrət buyurdu, ey Hüseyn, İraqa get, çünki Allah sənin şəhadətini görmək istəyir. Muhammed İbni Hənəfiyyə dedi, İndi ki şəhid olmağa gedirsiz, bəs nə üçün əhl-i əyalı özünlə aparırsan? İmam Hüseyn əleyhissalam buyurdu, Allahın Rəsulu mənə buyurdu, Allah Taala onları əsir olmuş halda görmək istəyir. Bu zaman Muhammed İbni Hənəfiyyə o həzrətlə vidalaşıb qayıtdı. Muhammed İbni Yəqub Kuleyni Rəsail kitabında Həmzə İbni Həmrandan belə nəql edir. Biz İmam Hüseyn əleyhissalamın Məkkədən getməsi və Muhammed İbni Hənəfiyyənin o həzrətlə getməməyi haqqında söhbət eləyirdik. İmam Sadiq əleyhissalam da həmin məclisdə idi və mənə buyurdu, Ey Həmzə, sənin üçün bir hədis deyirəm. Daha bu məclisdən sonra Muhammed İbni Hənəfiyyə haqqında bir də sual etmə. İmam Hüseyn əleyhissalam Məkkədən gedən zaman kağız istədi və həmin kağızda yazdı, Bismillahirrahmanirrahim. Bu məktub Hüseyn İbni Əli tərəfindən Bəni Haşim tayfasınadır. Hər kəs mənimlə gəlsə, şəhid olacaq və hər kəs mənimlə gəlməsə, nicat tapmayacaq. Vəssalam.